özlərini bu günləri hacı dırnaqarası rütbəsi ilə tanıdan şəxslər bu məsələdə ağızlarına su alıb susmamalıydılar. Əksinə onlar da çıxıb reaksiya verməlidir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Yemindi. Qonağım isə tanınmış ilahiyyatçı İrşad Mirdi. İrşad bəylə Ərdəbilin İmam Cüməsi Seyid Həsən Amilinin Azərbaycanı təhdid etməsi onun şirin quyruğu ilə oynamayan mesajı ətrafında müzakirə açacaq. İrşad bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. İrşad bəy, ilk öncə Həsən Amili barədə bilgi verməyinizi sizdən xahiş edərdim. Təbii ki, bu barədə məlumatınız varsa. Həsən Amili kimdir? İran Molla rejimində onu əhəmiyyətli figur hesab etmək olarmı? Yəni, o haqda məlumatım yoxdur, bu haqda heç nə deyəməyəcəm. Sadəcə olaraq bilirəm ki, onlar oranın dini liderinin nümayəndələridir və onların açıqlamaları da təbii ki, öz başdan deyil. Onlar da hər bir çıxışları əvvəlcədən müəyyənləşdirilərək edilir. Yaxud da öz fikirlərini, öz sözlərini deyə biləcək səlahiyyətli olan insanlar da təbii ki, bir mesaj verdilər. Yaxud da dini rəhbərin demək istədiklərini aşağı səviyyədəki hər hansısa bir imam cəmaat və s. bu cürə çatdırılır. Eşad bəy, Həsən Amili çıxışında Sepahın Azərbaycana güc göstərməsini istəyir və elə bu günlərdə də bildiyimiz kimi Azərbaycan-İran sərhədində İran təlim keçir, ordusunu yığır, silah sursatını nümayiş etdirir. Bunu Həsən Amilinin çıxışı ilə bir əlaqəsi varmı, yoxsa bu təsadüfdürmü? Buna əsasən diplomatlar daha doğru cavab verə bilərlər. Sadəcə mən məsələyə dini prizmadan yanaşa bilərəm ki, yəni bu günlərim həmin o insanların bu cürə söz deməsi və nəticədə sərhəddə belə bir məsələnin gündəmə gəlməsi və həyata keçirilməsi. Təbii ki, bu heç də düşünülməmiş bir addım deyil. Planlaşdırılmamış bir addım deyil. Bir şeyi unutmayalım ki, bu günlərim həqiqətən bilirlər ki, Azərbaycanın özü güclənərsə, sabahların bir çox məsələlərdə Gülüstan dövründə olan, ondan əvvəl imzalanan müqavilələrə görə bəzi məsələləri gündəmə gətirə bilərlər və onlar bilirlər ki, faktik olaraq bu günlərim Cənubi Azərbaycanda, İran ərazisində yaşayan bir çox azərbaycanlılar var. Həmin o azərbaycanlılar da oradakı mövcud rejimdən həqiqətən bezibdilər. Çünki orada təzyiqlə, məcburiyyət halında insanları din adı altında istifadə edirlər, suistifadə edirlər. O insanlardan necə deyim, fərqli şəkildə onların din prizması adı altında həyatlarını bir növ təzyiqdə saxlayırlar. O insanlar din anlayışından bezibdilər artıq. O insanlar oradakı insanların tutumundan, rejimdən bezibdilər. Mən ancaq qorxum həmişə oradakı məsələ deyil, mənim Azərbaycandakı dindarlarla bağlı məsələdir. Nəyə görə bunu demək istəyirəm? Çünki bu günlərim təəssüflər olsun ki, Azərbaycanın özündə müəyyən bir məzhəbə mənsub olan insanlar İrandakı dini lideri və yaxud da İrandakı hər hansısa bir ayətullahı, ayətullahül-üzmanı yaxud da İraqdakı yenə eyni məzhəbdən olan bir ayətullahül-üzmə adlandırılan şəxsi təqlid edirlər. Bu təqlid elədikləri zaman onların sözləri bu şəxslər üçün əsas mahiyyət daşıyır, əsas vacib olur. Onların dediklərini dinin əmri olaraq qəbul edirlər. Bu tərəfdən təhlükəni mən burada görürəm. Və ikinci tərəfdən görürəm ki, Azərbaycanda həqiqətən həmin o dindarlar Azərbaycanın dinlə bağlı şəxslərini İranın rəhbərinə bağladıqları kimi görmürlər. İranın rəhbərinin sözü kimi qəbul eləmirlər. Və buradakı başqa bir məsələ də odur ki, təbii ki, ölkədə dinlə bağlı fəaliyyət göstərən qurum və yaxud da mərkəz olaraq təqdim olunan Qafqaz Müsəlmanları İdarəsi, faktiki olaraq o qurumun rəhbəri özü İranın səhər kanalına açıqlamasında da açıq-açar demişdi ki, bəli, mənim mərcəyi təqlidim, yəni təqlid elədiyim şəxs həmin oranın dini liderini, yəni Ayətullah Xamneyni qeyd eləmişdi. Onun qoxusunu özlədiyini qeyd eləmişdi, qoxusunu aldığını qeyd eləmişdi. Yəni, bu onu göstərir ki, sabahlarım həmin o insanlar da, bugün Azərbaycandakı din xadimləri olan insanlar da faktiki olaraq dini məsələlərdə onlara bağlıdırlar.
onların dediklerine esas alırlar. Onların sözlerine daha hörmətli, möhtərəm kabul edirlər. Ona göre de bu bakımdan bakanda bəli, həqiqətən təhlükə görürüm. Yani bu günlerimde amilinin vasitəsilə deyilən sözlerde bir mesajdır, bir ismarışdır. Yani bunlara bicanib yanaşılması doğru deyil. Mən istəyərdim ki, o söz deyilən kimi dərhal bu günlerim deyək ki, işğaldan azad olunmuş torpaqlarımıza aparılan, İranın dini liderinin buradaki nümayəndəsi olan, həmin o nümayəndəsini başa keçirib namaz qıldıran şəxs və yaxud da həmin qurum açıqlama verirdi. Açıqlama verirdi bunun yanlış olduğunu və bunun bütün onların ifadə elədikləri məsələni əks etdirmədiyini qeyd eləməliydi en azından. Yaxud da həmin oradakı məsələlərdə bəzən ki, onun fətvası ilə Qarabağın azad edildiyi anlayışına iddia eləyən şəxslər buna yenə də deyirəm, reaksiya verməliydi. Yaxud da həmin o qurumda çalışan bəzi özlərini bu günləri hacı dırnaqarası rütbəsi ilə tanıdan şəxslər bu məsələdə ağızlarına su alıb susmamalıydılar. Əksinə onlar da çıxıb reaksiya verməlidir. Lakin əslində görünən odur ki, onların həm reaksiya verməməsindən onlar onları qəbul elədiklərinə görə, onları özlərinə dini rəhbər qəbul elədiklərinə görə onlara qarşı, onların sözlərinin əleyhinə ola biləcək hər hansısa bir söz demirlər. Yəqin ki, üzərindən bir neçə gün keçəndən sonra sosial şəbəkələrdə və yaxud da başqa sizin kimi kanallarda bu məsələlər gündəmə gələndən sonra onlar məcbur qalıb nə isə deyəcəklər. Bunun da adını deyəcəklər təqiyyə. Təqiyyə də nədir? Yəni bu günlərim onu insanlardan qorxduqları üçün, ictimai rəydən çəkindikləri üçün, ictimai rəyə uyğun olaraq bir fikir olaraq bildirəcəklər və burada da sanki bunlar Xarici İşlər Nazirinin bir diplomatı kimi diplomatik bir gedişatla bunu açıqlayacaqlar. Yəni burada səmimiyyət axtarmaq mümkün deyil, doğruluq axtarmaq mümkün deyil təəssüflər olsun ki. Elşad bəy, vurğuladınız ki, onları qəbul etdiyi üçün reaksiya vermirlər. Bu qəbul etmək bizim din xadimlərinin onlara sevgisindən yoxsa onlardan qorxusundan irəli gəlir? Baxın, onların bir də bu məsələ ilə bağlı danışıqlarına fikir verin. Biz danışarkən qeyd edirik ki, İranın dini lideri. Amma onlar danışarkən deyirlər dini rəhbər, dini lider. Yəni İranın demir. Onlar bütün müsəlmanların rəhbəri kimi qeyd edirlər. Bu özü çox bir təhlükəli bir gedişdir. Təhlükəli ifadədir. Siz o danışan insanların bunu fikir verdiyiniz zaman, diqqətlə baxdığınız zaman görə biləcəksiniz. Təbii ki, bu günlərim onlar sadəcə sevgidən asılı deyil. Bunlar həm sevirlər, həm onları sevdiklərinə uyğun olaraq, sevdiyinin sözlərinə uyğun olaraq hərəkət edirlər. Həm də dinlərinin bu günlərin daşıyıcısı, dinlərinin atributları olaraq o, həmin o dini lideri kimi görürlər İranın dini liderini və ona görə onun sözlərinə əsas alırlar. Təsəvvür edin ki, bu günlərin bizim mətbuatımızda da vəziyyət o qədər acınacaqlıdır ki, həmin o dini lideri görənlər, sonra həmin orada, məsələn bilirsiniz ki, General Qasimi var idi, onun öldürülməsindən sonra Azərbaycanda yas mərasimi düzənləndi. Həmin o yas mərasimində meyxana deyənlər, sinə vuranlar bu günlərin Qafqaz Müsəlmanları İdarəsi ilə din xadimləri adı altında birlikdə Şuşaya səfər elədiklərinin videolarını görürük biz. Yəni bunları ora apararkən necə aparırlar, hansı adla aparırlar, bir əsası varmı, bunlar yoxlanılırmı? Yox. Təəssüflər olsun ki, ya ona görə deyirəm ki, bu günlərim Azərbaycanın din siyasətində ciddi boşluq var. Bu boşluğu da nə Qafqaz Müsəlmanları İdarəsi ümumiyyətlə yaradan onsuz da onlardır. Amma dini qurumlarla iş üzrə dövlət komitəsi də bu günlərim ağızlarına su alıb oturubdular. Reaksiya vermirlər. Sanki öz işlərini sadəcə kitablara rəy vermək və yaxud da mənim yazdığım bir kitabı qadağan eləməkdə görürlər. Yaxud da hər hansısa bir dini əşya və s. ölkəyə gətirilirmi, bundan bağlı öz münasibətlərini bildirirlər. Yaxud da hansı icmalar qeydiyyatdan keçib-keçməyib bunu elətdirirlər. Yaxud da bu günləri təbliğ fondu vasitəsilə müəyyən qurumlara, müəyyən şirkətlərə vəsait ayıraraq onlara video çəkdirməklə işlərini bitmiş bilirlər. Yəni bugün bunların reaksiyası budurmu? Sadəcə bunlar deyil, Azərbaycan İlahiyyat İnstitutunun özü rəhbərliyi də bu məsələyə açıqlama verməlidir. Yəni bu insanlar niyə mediyadan, mətbuatdan çəkinirlər, qaçırlar? Sadəcə işləri marifləndirmə olduğunu iddia edən insanlar bu məsələ marifləndirmə deyilmi? Məsələn, bizim missiyamız nədən ibarətdir? Biz də insanlara həqiqətən bu məsələdə öz fikirlərimizi, düşüncələrimizi açıq şəkildə bildiririk ki, bu günlərim insanların onları təqlid eləməsi dini yanaşma deyil.
Niyə? Çünki din bizdən kimisə təqlid eləməyimizi deyil, tam olaraq araya, Allahla araya qoyduqlarımızı bir kənara bıraxmağımızı istəyir. Allahla insan arasında heç biri ola bilməz. Bütün günü namazlarda qılarkən oxuduğumuz Fatihə surəsində İyyəkə nə'budu və İyyəkə nəstəyin ancaq və ancaq Allaha ibadət etdiyimizi və ancaq və ancaq ondan istədiyimizi bildirdik. Yəni araya heç kimi nə Hüccətül İslam, nə Ayətullah, nə Ayətullahül Üzma, nə Şeyxül İslam, nə hətta Peyğəmbəri qoşmuruq. Çünki Allahla insan arasında bir vasitəçi ola bilməz. Qaf surəsində Allah deyir ki, Allah insana şah damarından da yaxındır. Amma təəssüflər olsun ki, müəyyən məzhəblər Allahla insan arasında müəyyən vasitəçilər qoşurlar. Həmin o vasitəçilər vasitəsilə sanki Allaha çatacağını bildirirlər. Sanki həmin insanları da Allahın yeryüzündəki nümayəndəsi kimi qəbul edirlər. Və ona görə də onların sözlərini bu günlərin qanundan üstün görürlər. Qanunun aliliyindən üstün varmı belə bir şeylər? Ona görə də mən fikirləşirəm ki, bu günlərim Azərbaycanın özünün din modeli olmadığına görə və bu məsələdə ciddi boşluqlar olduğuna görə ölkəmizdə təəssüflər olsun ki, belə bir təhlükə var. Faktiki olaraq amma bu məsələlərlə bağlı fəaliyyət göstərməli olan qurumlar da standart, hər dəfə eyni cümlələrlə, rəhbərliklərinə, özlərinin frasiyasına olduqları qurumlara, prezident aparatına fərqli şəkildə eyni şeyləri yazırlar. Çünki faktiki olaraq bu günlərin həmin o qurumda çalışan insanlar prezident aparatında da eyni sektorda çalışırlar. Yəni bunlarda fərqli bir şeylər gözləmək biraz təəssüflər olsun ki, əbəs görünür. Elşad bəy, Qafqaz Müsəlmanları İdarəsinin rəhbərinin Şeyx Allahşükür Paşazadənin İranın dini liderini rəhbər kimi qəbul etdiyini vurguladınız. Uzun illərdir bax bu quruma rəhbərlik etməsi İranın dini liderindən mi asılıdır ki, Şeyx Allahşükür Paşazadə bu gündə onları özünə rəhbər hesab edir. Baxın, mən indi təəssüflənərək bir məqamı qeyd eləyəcəm, acı reallığı. Mən bu sevmədiyim bir məsələdir ki, yəni bu günlərin məzhəblərdən danışım. Faktiki olaraq Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri özünü Şiə olaraq adlandırır və bunu heç bir zamanda gizlətmir. Və bu məsələ ilə bağlı qurumun rəhbəri kimi də əhalinin əksəriyyətinin güya Şiə olduğunu bilirlər. Amma bu günlərim normal bir statistika, hətta sorğu aparılsa belə, yəni insanların nə Şiə, nə Sünni ümumiyyətlə din anlayışından uzaq olduqlarımızı görə bilərik. Hətta əksəriyyətinin deist olduğuna şahid ola bilərik. Niyə? Çünki insanlarda belə bir fikir formalaşıb ki, mən heç kimin toyuğuna qış demirəmsə, heç kimin toyuğunu özümdən uzaqlaşdırmıramsa, ürəyim təmizdirsə, Allahla mənim arama heç kim girə bilməz. Bu anlayışla yaşayırlar. Müəyyən bir kütlə var ki, bu kütlənin də özlərini dindar adlandırmaqla, müəyyən məclislərdə, vəsailələrdə, sosial şəbəkələrdə özlərini təqdim eləməklə bir nüfuz qazanıb, insanlarda din xadimi anlayışı ilə bir müştəri kimi o insanlara yanaşırlar və din biznesində fəaliyyət göstərirlər. Faktiki olaraq bu insanların danışıqları budur. Amma Qafqaz Müsəlmanları İdarəsinin rəhbərinin özünün birinci müavini güya sünnüdür və sünnülüklə bağlı Azərbaycanda hər hansısa bir işlər gördüyü iddia edilir. Amma bu adamın bircə dənə nə düzəməli bir çıxışı var. Sadəcə olaraq illərdir standart mətnlərdən ibarət olan yazılarla, kağızlarla Göy Məsciddə, Əjdər bəy Məsciddə gəlib bəzi vaxtlarda orada xütbə dediyinə şahid olmuş. Yox və salam. Yəni, heç bir missiyası yoxdur Hacı Salman deyə bildiyimiz şəxsin. Yəni, bu günlərim ona görə Salman Musayev deyə Hacının da özlərinə titul götürürlər. Hacı Salman olanda sanki bunların vəsvəsi daha belə qabarıq görünür. Halbuki İslamda hacılıq anlayışı da yoxdur. Bunlar hamısı sonradan ortaya çıxmış məsələdir. Ona görə də bu günlərim həmin o qurumun fəaliyyəti sadəcə olaraq mollalardan ibarət olduğuna görə, sanki mollalar mövcud olan Azərbaycanın hər bir yerindəki mollalar bunlara bağlı olduğuna görə, elə bir imic yaratdıqlarına görə, elə bilirlər bir gücə, nüfuza sahibdirlər. Halbuki insanlarımızın gözü tərəzidir. Həqiqətən onların, həmin o insanların, din xadimlərinin, mollaların, axundların nəyinə, nə işlə məşğul olduqlarını çox rahat görürlər də, bilirlər də. Ona görə də bunların fəaliyyətsizliyinin nəticəsində bizim dindar insanlarımız özləri üçün mütləq ölkəmizdə deyil, təəssüflər olsun ki, ölkədən kənarda müəyyən şəxsləri özlərinə bir nümunə olaraq, rəhbər olaraq qəbul edirlər. Özlərini şiə adlandıranlar əsasən İran, bir hissəsi də İraqda olan Sistani ağa deyilən şəxsi təqlid edirlər. Yaxud da özlərini sünni adlandıranlar da iki cəbhəyə bölünür. Bunların da bir hissəsi sələfi olaraq özlərini adlandıranlar Səudi Ərəbistanını əsas olaraq götürürlər. Oradakı şeyxləri, orada özlərini alim qeyd elədikləri şəxsləri əsas nümunə götürürlər. Onların sözlərini
daha önemli olarak kabul edirlər. Müəyyən bir hissəsi də Türkiyədə hər hansısa bir təriqətləri, qrupları kabul edirlər və təəssüflər olsun ki, onun nəticəsində də ölkəmizə dini məsələdə çox geniş, bu mənada hələ ki nəzəri olaraq olan qarşı durma var. Amma sabahların bu insanlara imkanlar verilsə, inanın biraz boşluq yaransa, daha doğrusu fərqli bir sferada, sən dini boşluqdan getmir söhbət. O zaman bu insanların həqiqətən ciddi bir probleminin olduğunu görə bilərik. Amma dövlət özü bu məsələdə ciddi adımlar atmalıdır. Amma kimlərlə atmalıdır, hansı formada atmalıdır, bunda ümid edirəm ki, düzgün qərar verə biləcəklər. Elşad bəy, Seyid Həsən Amilinin Azərbaycanı təhdid etməsi kişinin quyruğu ilə oynamayın. Bu, sizin də qeyd etdiyiniz kimi şiə məzhəbi olan bu din xadimlərində bir milli şüyü oyatmır mı ki, bizim dövlətçiliyimizə qarşı bir təhdid var? Kəş oyadı, kəş oyatsa. Hətta məsələn, bəzən elə sözlər, cümlələri işitirik ki, bunlar özləri belə təhlükəli cümlələrdir. Bəzən bütün Azərbaycandan danışanda iddia edirlər ki, məsələn, Cənubi Azərbaycan Azərbaycana birləşməli olduğu halda, bəzən də iddia edirlər ki, niyə biz onlara birləşməyik? Yəni, bunun özü ciddi dövlətçiliyi üçün təhlükə deyilmi? Ciddi bir söz deyilmi? Yaxud da bu məsələ ilə bağlı faktiki olaraq insanların həmin o İrandakı din xadimlərini əsas almaları, onların kitablarını oxumaları, din anlayışı olaraq onları görmələri əslində bizim üçün bir ciddi siqnal deyilmi? Təhlükə siqnalı deyilmi bunlar? Ona görə məsələyə bu prizmadan yanaşmaq lazımdır. Düzgün analiz eləmək lazımdır. Niyə bugünlərim bizim bir çox insanlar dövlət tərəfindən, dövlət yolu ilə deyil, öz şəxsi formada, hər hansısa bir formada İrana gedib orada dini təhsil alırlar? Niyə ora gedib gələnlərə daha üstün baxırlar? Niyə Qum hövzəsində təhsil alanlar Azərbaycan özünü, Azərbaycan İlahiyyatı İnstitutunda təhsil alanlardan həmişə üstün görülür? Səbəb nədir? Bunlar düzgün analiz edilməlidir, düzgün nəticələr çıxarılmalıdır, düzgün raportlar hazırlanmalıdır. Yəni bu hesabatların nəticəsində müəyyən məsələlər aydın olacaq, yəni bunun üçün də geniş bir plan hazırlanmalıdır. Yoxsa bu formada gedişat heç də ürək açan deyil. İran bu formada bizim ölkəmizdə dindarlara təsir edibsə, bu təhlükə necə sonuçlana bilər? Yəni, bu belə çıxır ki, insanlarımız İran dini liderinin bu cür insanlarımız daha doğrusu heç əhəmiyyət verməyəcəklər o halda. Baxın, mən sizə bir şey deyim. Təkcə bu Azərbaycana və yaxud da İranla bağlı bir məsələ deyil. Təkcə İsraillə bağlı bir məsələndir. İsrailin özündə bilirsiniz ki, bu günlərin faktik olaraq 8,7 milyon insan yaşadığı bildirilir. Onun da haradasa 2-3 milyonu ərəblərdən ibarətdir. Həmin o İsrail yahudilərinin arasında İsrail dövlətini qəbul eləməyən antisemitist insanlar var. Onlar da kimdir? Məsələn, xaridilərdir. Bu günlərim onların partiyaları da var. Artıq koalisiya hökumətində də təmsil olunurlar. Və bu günlərim onların mərkəzi seçki bürosu İsrailin aparır araşdırmalar ki, sabahlarım 2065-ci ilə bu günlərim həmin o xaridilərin, dövlətə qarşı olanların heç bir istehsalları olmayan həmin o insanlar faktiki olaraq 2065-ci ildə əhalinin 35%-ni təmsil eləyəndən sonra, əhalinin təşkil eləyəndən sonra bunlar seçkilərdə də birinci partiya olaraq ortaya çıxsalar, bunların çünki yeşiv adlandırılan məktəbləri və s. var, onlar kənardır. Bu insanların məsələn özlərinin din anlayışı var ki, məsələn şabat günü, həmin o 5-ci günü axşamdan 6-cı günü axşama qədər işləmək və s. olmaz. Ciddi bir təhlükə yarandığını indidən görürlər və onun üzərində iş aparırlar. Hətta bilirsiniz ki, Liberman Netanyahu'nun partiyasında buna görə iştirak eləməmişdi və ona görə də koalisiyaya davam eləmədi, onlar dağılmışdı və s. Ona görə də eyni məsələni İranla bağlıdır, Azərbaycanla bağlıdır. Sabahlarım həqiqətən Azərbaycanda da onlar məclisdə söz sahibi olduqları zaman, məclisdəki hər hansısa bir deputat, millət vəkili onların sözlərini burada dedikləri zaman, bu da ciddi Azərbaycanda bir təhlükənin yaranmasına gətirib çıxarmayacaq mı? Sabahlarım qanunvericilikdəki hər hansısa bir məsələnin gündəmə gəlməsində bu insanlar fəaliyyət göstərməyəcəklər mi? Yəni ona görə bu məsələlərə ətraflı düşünmək lazımdır ki, bəli, bu təhlükənin qarşısı indidən alınsın. Bu ciddi bir məsələdir. Üzr istəyirəm, deputatlar dediniz, parlamentdə də İranı müdafiə edən, onun siyasətini dəstəkləyən deputat varmı ki? Yəni bu günlərim adını çəkdiyimiz Qafqaz Müsəlmanları İdarəsinin rəhbərinin qardaşı
ona qarşı hər hansısa bir çıxışını görmüsünüzmü? Yaxud da ki, indi adlarını əksəriyyətinin bilmədiyimiz, susan, reaksiya verməyən, bu məsələlərdə özlərini ikinci dərəcəli görən insanları görmürükmü? Və yaxud da mən istəyərəm ki, bu məsələlərlə bağlı şəxsən Milli Məclisin sədrinin köməkçisi olan, çox hörmət elədiyim, Adil müəllim Əliyev çıxıb çıxış eləsin, bu məsələlərdə öz reaksiyasını versin. Daha gözəl olar. Yoxsa məsələn oradakı bəzi fikirdə olan insanlar bu məsələləri bir mənalı şəkildə pisləməlidirlər və bunu da həqiqətən dövlətçilik baxımından yanaşılmalıdır və səmimi qəlbdən eləməlidirlər. Amma yoxsa kimlərinsə çıxıb hər hansı bir formada, məsələn o vaxtı yaxşı xatırlayıram, Bəhruz bəy var idi millət vəkili, indi də millət vəkildir. Məsələn onun çıxışından sonra bilmirəm o nə qədər doğru idi ya doğru deyil idi. Məsələn töhmət də verilmişdi. İranın dini liderlə bağlı işlətdiyi ifadəsinə görə. Yəni bu məsələlər həqiqətən hər tərəfli olmalıdır, daha geniş şəkildə həyata keçirilməlidir. Başa düşürəm, millət vəkillərinin öz işlədikləri bir sahə var, onunla bağlı öz sözlərini hər hansısa bir formada deyə bilərlər. Məsələn, bu sahədə ən çox səsini çıxardan, hər gün demək olar ki, mətbuatda açıqlamalar verən Fazil Mustafanı görürəm mən. Yəni Fazil bəyin bu günlərimi həqiqətən tək başına apardığım bir mübarizənin şahidi oluram. Bəyənirsiniz, bəyənmərsiniz, o sizin problemdir. Amma faktiki olaraq görürük ki, bu günlərimi o insanlar hər cəhddə bu məsələni qabardırlar. Amma dövlətdə təmsil olunan, idarə etmədə təmsil olunan insanlar da bunu görməlidirlər artıq. Yəni bu məsələdə kimsə çıxıb, əgər deyə bilirsə ki, rəhbər şəxslər şiə olmayan insan idarə etmədə təmsil oluna bilməz sözü ciddi bir sözdür, ciddi bir problemdir. Bunu necə deyə bilərlər, hansı sözlə deyə bilərlər? Əgər bir partiya rəhbəri bu sözü başqa bir partiya rəhbəri bu məsələni deyirsə, deməli ki, təxminən indi yaxşı xatırlamıram, ancaq dedikləri o söz cümlə yadındadır. Ona görə də bu məsələlərlə bağlı həqiqətən, yenə deyirəm, dövlətdə bu məsələləri ciddi analiz eləyib hesabat hazırlayan məmurlara, insanlara ehtiyacımız var. Bu düzgün qəbul edilməlidir, başa düşülməlidir. Yəni biz hadisə olandan sonra deyil, hadisə olmamışdan əvvəl önünə keçməliyik. Məsələn, İslam hüququnda da sədd-i zərai deyilən bir anlayış var. Yəni hər hansısa bir hadisə olursa, hadisə olmamışdan əvvəl onun önünə keçməyə, həmin o pisliyin qarşısını almaq üçün atılan addımlardır. Bu addımlar atılmalıdır. Və bu da atılarkən təbii ki, mən bu günlərim heç kimin hər hansı bir formada dini etiqad azadlığına, ifadə azadlığına, söz azadlığına qarşı deyiləm. Sadəcə olaraq bu məsələlərdə atılan addımlar, maarifləndirmə işləri, bununla bağlı məsələn bu günlərim teleməkanda təsəvvür eləyin, dini qurumların 204 dövlət komitəsinin deyək ki, sponsorluğu ilə fəaliyyət göstərən Space kanalında, indi bilmirəm fəaliyyət göstərir ya yox, çoxdan da xəbərim yoxdur. Məsələn, veriliş var ki, həmin verilişdə əsasən baxıram ki, dini yenə də İranın fikirləri orada fərqli bir formalarda təqdim olunur. Yəni, bundan sonra baxırsınız ki, ictimai televiziyada, məsələn, dinlə bağlı din və cəmiyyətdir və yaxud da başqa bir verilişdir, həyata keçilir, amma indiyə qədər hansı reytingi var və yaxud da indiyə qədər insanlar arasında nəyi dəyişib, indiyə qədər insanlar haqqında həqiqətən müsbət fikir oyandıra bilibmi, maarifləndirmə işini apara bilirmi, yoxsa passiv sadəcə olaraq deyilir, söz xatirinə çıxır gedir. Halbuki həmin o verilişdə orada olmayan insanlar var ki, bu günlərim sosial şəbəkələr vasitəsilə həmin insanlardan daha çox təsirlidirlər. Yəni bunu düşünmək çoxmu çətindir? Bununla bağlı iş aparmaq çoxmu qəlizdir? Xeyr. Yəni, sözlərinizdən belə anlaşılır ki, Qafqaz Müsəlmanları İdarəsi də, dini qurumlarla iş üzrə dövlət komitəsi də İranın təsiri altında olan qurumlardır. Birincisi, gəlin belə, bunların ikisini faktika ayırmalıyıq. Çünki Qafqaz Müsəlmanları İdarəsi dövlətdə rəsmi olaraq təmsil olmayan bir qurumdur və dövlət qurumu deyil. Əslində, bu, qeyri-hökumət təşkilatı kimi bir qurumdur. Faktiki olaraq dövlətdən maaş almırlar və s. eləmirlər. Bunlar güyə iyanələrlə dolanan bir qurumlardır. Halbuki hər kəs nəyin necə istifadə olunduğunu çox gözəl bilir. Amma dini qurumlara iş üzrə dövlət komitəsi faktiki olaraq hökumətin bir qurumudur. O vaxtda Heydər Əliyevin müəyyən fərmanı ilə təsis olunmuş bir dövlət qurumudur. Amma bu günlərin faktiki olaraq onu görürük ki, ilk qurulan vaxtlarda Qafqaz Müsəlmanları İdarəsinin nizamnaməsində və s. müəyyən
özlərinə nizam intizam yaratmalarına təsir edən bir mexanizm, bir qurum bu günlərim onlarla əlbir fəaliyyət göstərir. Bu günlərim onların razılığı olmadan sanki bir iş görmürlər. Sanki bu günlərim həmin komitənin sədri Qafqaz Müsamahə İdarəsinin sədrinin müavini kimi fəaliyyət göstərir. Bunlar təbii ki, doğru bir yanaşma deyil. Hər bir qurumun özünün mexanizmi var, özünün nizamnaməsi var. Ona uyğun hərəkət edilməlidir. Bunun da səbəbi nədir? Bu günlərim onun da səbəbi həmin dövlət komitəsinin sədrinin özünün dini bilməməsi. Sadəcə olaraq deyir ki, oradakı dini bilən və yaxud da dinlə məşğul olan ilahiyyatçıların təsirində olaraq fəaliyyət göstərməsi. Və bunun nəticəsində də həmin qurumda da müəyyən deyək ki, atılan adımlar. Məsələn, deyək ki, mənim yazdığım bir kitabın qadağan edilməsini, komitə sədri bunun qadağan eləmir ki, oradakı ilahiyyatçılar qadağan edir. Oradakı ilahiyyatçılar kimdir? Bu günlərim oradakı ilahiyyatçılar çıxıb hansı biri deyə bilər ki, bəli, İslamda dindən dönən öldürülə bilməz və yaxud da namaz qılmayan öldürülə bilməz. Çünki hamısı müəyyən məzhəblərə mənsubdurlar. Həmin o məzhəblərin əslində içini araşdırsanız, tədqiq eləsəniz, görərsiniz ki, nə qədər təhlükə yarada biləcək məsələlər var. Ona görə də bu prizmadan yanaşmaq lazımdır məsələyə. Məsələni tək bir tərəfdən at eynəyi taxaraq baxmağımız mümkün deyil. Biraz geniş olmalıdır. Yəni ona görə fikirləşirəm ki, bu günlərin bu məsələ ilə bağlı heç kimin səsi çıxmır. Çünki müəyyən məsələlərdə çəkinirlər, fikir ifadə edə bilmirlər, ya bilmədiklərindən görə söz deyə bilmirlər, yaxud da kiminsə nüfuz dairəsinə təsir eləmək istəmirlər. Ona görə bu günlərin bu məsələlərlə bağlı həmin qurumlardan hansısa birinin çıxış elədiyini və yaxud da reaksiya verdiyini görmüşükmü? Xeyr, şəxsən mən görməmişəm, bəlkə siz görmüsünüz. Təbii ki, mən də görməmişəm. Bəli. Təşəkkür edirəm, Eşət bəy, çox sağ olun.